Təhsil hər bir dövlətin gələcəyidir. Bu sözlər dəfələrlə müxtəlif kürsülərdən səsləndirilir. Yəqin ona görə ki, bu həqiqətdir, bu doğrudan da belədir. Əgər biz inkişaf etmiş ölkələrin tarixinə və bugünkü inkişaf dinamikasına nəzər salsaq, görərik ki, əsas hərəkət verici qüvvə təhsildir, elmdir, texnologiyadır, innovasiyalardır. Təbii resurslar yox, məhz biliklər. Bizim gənclərimiz bilikli, peşəkar və vətənpərvər olmalıdırlar. Bu sözləri Azərbaycan Respublikasının prezidenti Cənab İlham Əliyev 2018-ci il may ayının 26-sında Ad Universitetində keçirilən məzun günündə səsləndirib. Azərbaycanın aparıcı ali məktəblərindən biri olan Ad Universiteti ilə tanış olmaq bizlər üçün də maraqlı idi. Mən Turxan Müseybov, bacım Nərgiz Müseybova və balaca qardaşım Cəman Müseybov üçün Ad Universiteti bir möcüzə idi. Bizi bu möcüzəli elm ocağı ilə Ad Universitetinin müəlliməsi, sizlərin də uzun illər televiziyadan yaxşı tanıdığınız Şəfiq xanım Akif qızı tanış edəcəkdi. Bizim ilk görüşümüz Şəfiq xanımla oldu. Salam! Necəsiniz? Mən sizi tanıyıram. Mən səni televizorda görmüşəm. Sənin adın nədir? Nərgiz. Nərgiz, mənim adım Şəfəqdir. Olar səni öpüm? Xoş gəlmisən. Sənin adın nədir? Zaman. Zaman. Nə gözəl. Cəmal. Cəmal da adın. Sən mənə baxmırsan, ona görə də mən sənin dediyin sözü eşitmirəm. Amma bəlkə gözlərimə baxıb desən adın nədir? Deyə bilməyəcəksən gözlərimə baxıb. Olar mən səni qucaqlayım? Yoxsa sən qızları qucaqlamırsan? Onda belə salamlaşım səndən. Olar? Olar. Ay, nə gözəl küllərin var sənin. Sizin üçün gəlmişim. Mənim üçün gətirmişsən. Çox sağ ol. Təşəkkür edirəm. Sənə deyim ki, mən çoxdan oğlanlardan gül almırdım. Bu məni çox sevindirir. Sənin adın nədir? Turxan. Turxan. Turxan, mən səni də televizorda görmüşəm. Xoş gördük. Ad Universitetinə xoş gəlmişsən. Arxadakıları da görmək olar. Necəsən? Salam. Salam, mənim hörmətli həmkarım, əzizim, qardaşım. İdarə etmə tərəfindən universitetin dərs deməyə keçmişəm. Ona görə də ilk dəfə kamera üçün də elan edirəm bunu. Təbii ki, eləmə əlaq. Bura güman ki, bizim universitetin ən bir qədər səliqəsiz otağıdır. Çünki mənim otağım həmişə kitab dəftərindən dolu olur. Qəşəng tamam. Sizin adınız nədir, cavan oğlan? Vüqar, Vüqar. Vüqar, çox gözəl. Mustı Kəz və Amerika Street Charles. Seriyosna? Kasıqayısta bizlə bərabər aparatörmüşdür. Yasna, təqdə vü prijəli və adnoy komandi və Amerika, da? Vü nas uqastili, McDonald's, to drugo. Вы помните, что вы там сели? Да. Я все помню. Все помните? Баки эле бир ерди ки, бурда Бакидан геденлери дюняны еш бир еринде еш нейлэ тәжбүләндірмәй олмаз. Хош гәлмісіз Ада университетіне. Ада университетінде тәләбә, мәллим вә ішчі хейетінің 46 мүхтәліф өлкәдән олан инсанларын тәшкіл етмәсі бұрада бейнәлмілел mühitin yaradılmasına böyük töhfə verir. Universitetdə 41 ölkədən 2200 tələbə təhsil alır. Bizlər də Şəfiq xanımın sayəsində bir neçə dəqiqəlik özümüzü tələbə kimi hiss etdik. Mən də dərsimi belə bir otaqda keçirəm. Sən nə sevdiyin fəndən nədir? Ən çox ingilis dilidir. Azərbaycan dilidir. Okay, so you like languages? Yes. What do you think you can do with them when you grow up? Languages. Well, up languages, I can speak with other people from like China or Germany. Very good. Yes. You can communicate with internationals. Yes. That's what you're trying to tell me. Yeah. You know what? Cross-cultural communication yeah. will be a very big field in the future. Yeah. Because now they're saying that soon machines, computers, robots will be doing all of our work. That is why people are scared. They're saying, okay, what's going to happen to our work? We're going to lose our jobs. But who will be the ones building those robots? I don't know. Well, the robots can speak in international language. So who will be the one building that robot that can speak Chinese? You. People will still be building those robots. That is why you always have to be knowledgeable. In order to be able to create something new, right? Yes. All of the innovations in the future will still depend on people. We probably will get more robots, more machinery, yeah. will make our lives much easier. But in order to do that, the world will need more smarter people yeah. to invent stuff, yes? Yeah. What do you like to invent when you grow up? Maybe a new language? Yeah, it's true that to invent a new language because it's so important
Because if you don't know a language and you cannot speak or like share your feelings with another people. Right. Then we will get nowhere, right? Yeah. High five, man. I am so proud of you. You have a very clear understanding of the world. Are you done here? Let's go. Yeah. Daha sonra isə biz Qafqazın ən böyük ingilis dili kitabxanası ilə tanış olduq. Kitabxanada hər kəs mütaliə ilə məşğul idi. Biz də Şəva xanımın köməkliyi ilə kitablar seçdik. Turhan, this is Mouse. Try this one. So let's go home. We go. So what do you want to search for? What kind of books? Keyword. You need to give keyword. Bas bunu. Aha. You wanna, for example, let's try to search for books on what? On what kind of topic? What kind of topic? What are you interested in? Ben de yalakayım. I'm interesting about Harry books. I don't matter, but like interesting books. Like, about soldiers. Soldiers, okay. Or the history. Why don't you write the word history here? See? Let's see what kind of books on history we have. History. Now let's search for it. Onu getir, bunu getir, submit it üstüne ve bas. Şəva xanımın diqqəti onun ad universiteti ilə bağlı böyük sevgi və həvəslə bizləri məlumatlandırması gələcəkdə bu təhsil ocağının tələbəsi olmaq arzumuzu daha da gücləndirdi. Uzun illər Space TV-nin aparıcısı, Azərtazın Amerika müxbiri kimi çalışan, hazırda isə Ad Universitetinin müəlliməsi olan Şəfəq Akif qızını tanımaq bizlərə zövq verdi. Bu diqqət kiçik qardaşın Cəmalın ingilis dilində danışması ilə nəticələnəcəkdir. New economic rules of engagement in a wireless world. Gözəl təkrar elədim. Adanın missiyası beynəlxalq səviyyəli universitet olmaqla milli ruhlu, savadlı və səriştəli bəşəri vətəndaşlar yetişdirməkdir. Akademik mükəmməllik, cavabdehlik, şərəf, şəffaflıq, müxtəliflik, əməkdaşlıq, ünsiyyət və sosial məsuliyyət Ad Universitetinin missiyasına müəyyən olunmuş çox mühüm dəyərləridir. Açıq havada Şəfəq xanımla sual cavabımız isə Adanın İcmalar Palatasında baş tutdu. We need to look to him. Someone needs to take care of yeah. it, and this is extra work for her, right? Because she's yes. already taking care of three of you. Yeah, and it will be the first. Bu gözəl təhsil ocağından ayrılanda xatirə foto şəkilləri çəkdirdik. Ada xalqımızın qürur nöqtəsidir. Təhsilin ən qabaqcıl nümunəsidir Ad Universiteti. Üslubu beynəlxalq, məğzi Azərbaycan olan Ad Universiteti. Maarif, mədəniyyət, elm ocağıdır Ada. Elə isə adınız Ada da seçilsin. Gələcəyə xoş ümidlərlə Tural, Turxan, Nərgiz, Cəmal Müseybovlar və Vüqar Məmmədov.